Nazir də cavan nazir deyiləm Kərimov yaxın tanıyırsınız əvvəl. Bəli, bəli. Kifayət qədər təcrübəsi olmasa da başqa sahənin, amma Medici kimi yanında olan insanlarla vəsələ müəyyən işlər görürlər. Amma kənd təsərrüfatının problemi bir qalmaqdadır. Ən ciddi problem su problemidir. Çünki biz kənd təsərrüfatında çalışan fermerlə məşğul olan insanları suyla təmin edə bilmirik. Yəni melorasiya su təsərrüfatı indi agentlik işləyir bunun əlaqədar olaraq. Bu da necə deyirlər, müəyyən qədər ümumiyyətlə su çatışmazlığı olduğu üçün Bəli. Problem var. Ay, indi yaxşıdır ki, bu biz o əraziləri işğaldan azad elədik cənab prezidentin səyi nəticəsində və onun inadkarlığı, qurduğu Bəli. Planlar nəticəsində. İndi orada da su qovşanda su ambarı var. Su resurslarımız artıq. Su resurslarımız artıq artmağa başlayır. Yəni ki, ondan da bu ərazidə istifadə olunacaq.